Ağstafa rayonunun Poylu kənd tam orta məktəbinin ibtidai sinif müəllimi Nəmidə Muğalova vəfat edib. Bu barədə məktəbin sosial şəbəkə hesabında qeyd edilib. Bildirilib ki, o uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Ötən gün Bilgə çimərliyində bədbəxt hadisə baş verib. 1994-cü il təvəllüdlü Anar İsmailov dənizdə batıb. Belə ki, mərhum çimərlikdə başqa bir xanımın batdığını görüb onu xilas etməyə çalışıb. Qadın sağ qalsa da Anarın həyatını xilas etmək mümkün olmayıb. Əldə etdiyimiz məlumata görə Anar ticarət mərkəzlərinin birində mühafizəçi işləyib. Göyçayda bıçaqlanma hadisəsi baş verib. Hadisə nəticəsində Göyçay sakini 2008-ci il təvəllüdlü Cəfərov Nihat Yavəroğlu bıçaq yarası ilə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Tibbi müdaxilə olunan yeniyetmənin vəziyyətinin orta ağır olduğu bildirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, əməli törədən yeniyetmən saxlanılaraq izahatı alınıb. Müvafiq ekspertiza təyin olunub və hazırda rayon polis şöbəsində araşdırmalar davam etdirilir.